Ağcabədi rayonunda ağır yol nəqliyyat hadisəsi baş verib. Qala News-un yerli bürosu xəbər verir ki, hadisə Mingəçevir Bəhrəntəpə yolunun rayonun Gələbədini kəndindən keçən səsində qeydə alınıb ki, sakinləri Ələsgərov Ələsgər və Allahyar Həsənov sürünü avtomobil yolundan qarşı tərəfə keçirmək istəyərkən yüksək sürətlə hərəkətdə olan Hyundai markalı mini avtomobili qoyun sürüsünə girib. Nəticədə ondan çox xırdabuynuzlu tələf olub, 11 isə yaralanıb, faktla bağlı araşdırma aparılır. Ağcabədi rayon Gələbədi kənd sakini Ələsgərov Ələsgər Baxın, necə oldu bu hadisə? Çəkini Həsənov Allah yar Yaqubov ilə saat 5:50-də qoyunu aparırdı açıq kompleksinə yumağa. Qoyunu buradan aparanda qarşıda çox yama olduğuna görə qoyun çıxdı bura. Arxadan maşın gəldi. Tam 150 metr arxadaydı. Əlində fənar. Nə qədər fənar yandı, söndüm, marqat elədi, qutamı qaldırdım, yedim, kəhə sağlıq xeyri olmadı. Heç bir tormoz vermədən proma gəldi qoyun içində. Nə maşın idi? Honda Sanata. Ha, neçəsin? 11-i ölübdür. 6-sı 7-sı buradadır, bir 10-da qapıdadır. Səhər-səhər olub da bu. Bəli, səhər 5, paşda 6-da. Yatmışdı mı onun sürüdü? Onu bilir, da çox yox. Heç bir tormoz o sistem olmayıbdır, çünki asfaltda heç bir tormoz sistemi yoxdur, heç nə. Proma gəldi dedi qoyun içində, nə qədər qışqırdı, mən gördüm ki, maşın məni vurur, mən qaçdım ayına. Yollarda necə nişanı var? Bəli, 100 metr aralda da var. Burada yer altı keçidi yoxdur, yer üstü keçidi. Orada zılaq qoyulub ki, 70. Yəni mal şikili, burada mal keçidi. Qarşıda da var, arxada da var. İki yerdən mal keçidi nişanı qoyulub ki, burada mal keçə bilər. Mal, qoyun, at, dəm, ev heyvanı, şöyl heyvanı. Bu heyvanı da iki keçinin arasına deyir. Əbə, sizə təxminən nə qədər ziyan deyib? Bəraş oldu, belə qoyun bir 400-500 manat, 400-450 manat. Təxminən nə qədər deyib? Hadasa götürəndə biz 1500 manat, amma bu kişi çoxdur. Bu adam hiç çoxdur. Harasa müraciət eləmişsiniz? Oğlan özdən gələmişdi, gəldilər yolların, Xosqayda, Trasim Nəskəndi gəldi, biraz ölçdü, biçdi, yazdı, qayıtdı, getdi. Biz də getdi, izahat verdik. Hələ, mafi, deyir ki, sən nəhsən yolda. Deyir ki, soğurta şirkəti, o hala soğurta yaptı, maşını bilmirəm. Zəng edir bura, deyir soğurta şirkəti deyir ki, günün geyə saat, axşam saat 7-dən, sabah saat 7-yə qədər yol qıra, bütün zınaqlar qüvvədən düşür. Belə bir devləşikdə belə bir iş olar. Əgər bu qüvvədən düşürsə, bu laxtama sıxıb devlətdən düşsün, axşam səhər qaldırsın. Deyir şirkət deyir ki, heç bir söhbət gedə bilməz dəyən ziyanlıqdan. Çünki axşam saat 7-dən səhər saat 7-yə qədər ızlaq qüvvədən düşür. Sizə dəyən ziyanı ödəmirlər də? Deyir, deyir ki, ızlaq qüvvədən düşür. Sığorta şirkəti ona deyir ki, yolun qırağına devlətin qoyduğu yol nişanları saat 7-dən sonra qüvvədən düşür. Heç bir qüvvəsi yox. Mən Həsənov Allahyar Yaqubov. Qoyunu, atıl soxozunu aparırdım yumağa. Yolun qırağına qoyun aparanda xarici maşın yiydi qoyun içinə bəs gəlirdi. Harada maşın 150 gəlirdi. Yiydi qoyun içinə qoyunu qoyurdu. Şofirin dediyinə görə mən onun ziyanlığını ödəməliyəm. Yol polisi 40 manat bana cərimə yazdı. Sən qaydanı pozmuşsun. İndi mən bir şey demək istəyirəm ki, bu qoyundur, bu insandır. Bunu maşın vurmalıdır. Bəs mənim bir belə heyvanım, hamısı qarnı bulaqlı heyvan. Bunun hamısı belə qırılmalıdır. Heyvan deyil, bir insandır. Bu insandır. Bəs bizim səsimizi bura eşitməməlidir. Sizə təxminən nə qədər ziyan deyib? Mənə 3 min manat ziyan deyib. Neçə də qoyunuz tələf olur? Mənim 7 dənə qoyun tələf olur. 7-ci ölür. Neçəsi yara aldı? 11 dənəsə, 7 dənə 11. Yox, 13 dənəsə. İkisi bizimdir. İkisi sənimdir. Hə, qalan sənimdir. 8-i mənimdir. 8-i ölür. 8-i tələf olur. Neçəsi yara aldı? Yara alsa, hər dəfə 10 dənəsində də yara alır. Təxminən nə qədər ziyan deyib? Təxminən mən ölüm qoyun, mən fikirləşirəm,
Qoyun qorxarda 3 min mark, 10 dənə də qoyun orada ölümcül vəziyyətdədir. Qoyun üstündən keçib, o qoyunları maşının altından çıxartmışam. Siz də yani qoyunlar yanındayız da, mən səhər səhər gedirəm. Yaxşı da qoyunlar. Əlavə eləyə bilər, hə? Buyur. Hə, nə? Mən orada qayıtçıdan soruşdum ki, bu heyvan deyil, yoluna gedən bir dəli adamdır. Yəndaş abi dedik. Bunu buyurdu, bilmək, gəl haqqısa gəl çatırır. İnsan ürünü başqa şeydir, qor başqa şeydir. İnsan qor dedikdə bu qayıs olunmur. O deyə dəyişik səlmə olmaz. İnsan başqa şeydir, qoyun başqa şeydir. Deyirəm, yaxşı, əgər bu qeyri qanunsa, buradan keçmək, deyirlət o nişanı ola nəyə qoyur? Devlet o nişana xas çəkir. Avropadan biri gəlir, İtalyadan biri gəlir, sürücü, Türkiyədən gəlir. Mənə riayət eləmir, o znaka baxıb riayət edir sürücü maşını. Əgər bu znak təhsildə yoxdursa, bu znak bura nəyə qoyulub? Hancı əsasa bu znaklar var qoyulub? Bunu yol patrol xidmətlə mən başa sala bilmirəm ki, kişi, əgər bu znak bura qoyulsa, buna əməl olunmalıdır. Sürət 60 qoyulsa, 60, 70 qoyulsa, 70, keçid qoyulsa, Zınak koysa, sen yola bakıp gayet edemezsin yola. Oldum, sağ ol. Siz de sağ ol.